Pərviz gördü ki, tək başa işləri yaxşı getmir. Əldə bir qədər şərab Damlanı əvəz etmir. Damla çıxıb gedəli, ürəyi göynüyürdü. Qəmli-qəmli oxuyub, şeirlər söylüyürdü. Türkan, niyə gülürsən? Toylarda diqqət etdim. Nə yoğurdu, nə yapdı. Bir palatka toyunda, bax, bu Türkanı tapdı. Gözlə, gözlə bir dəqiqə. Gözlə. Onsuz da deyəcəyəm. Onsuz da deyəcəyəm. Keçin reklamlara. İstəyirsiniz, qovlayın deyəcəyəm. Şeyr deyəcəyəm. Dalı qalıb, bir dəqiqə gözlə. Mən bədaətən deyəcəyəm. Bir dəqiqə. Səgah ver oradan. Toylara tək gedəndə qorxur, amma əyilmir. Yanında qız olanda Pərviz toyda döyülmür. Bir dəqiqə, görə nə qədər vaxt qalıb deyəcəm. Nə qədər vaxtımız qalıb, dostlar? Heç vaxta dəxli yoxdur. Qısa deyil.